Qarabağda kənd təsərrüfatı ilə məşğul olacaq şəxslərin aqrar texnika ilə təchiz edilməsinə dair planlar hazırlanıb. Kənd Təsərrüfatı Nazirliyindən bildirilib ki, Qarabağda torpağın əkilib becərilməsinə başlandıqca, orada yaşayan insanların kənd təsərrüfatı texnikasına, eləcə də toxum, gübrə və digər ehtiyacları ödəniləcək. Qarabağda kənd təsərrüfatının müxtəlif sahələrinin inkişafı üçün böyük potensial var. Kənd təsərrüfatına yararlı əkin sahələrinin geniş olması və bu zonalarda suvarma probleminin olmaması aqrar sahənin inkişafına təkan verəcək. Kür çayının su ehtiyatları, suvarma şəraitində məhsuldar olan torpaqlar kənd təsərrüfatının inkişafı üçün vacib amildir. İşğaldan əvvəl bu zonada üzümçülük, taxılçılıq, meyvəçilik və pambıqçılıq, bostan tərəvəz bitkiləri əkilib və bol məhsul əldə olunub. Ümumiyyətlə, Qarabağ Azərbaycanın kənd təsərrüfatının inkişafında mühüm rol oynayacaq. İşğaldan azad olmuş ərazilərimizdə məhsul istehsalının qısa müddətdə təxminən 8 dəfə artırılması mümkündür. Bu, həmin ərazilərimizin həm ümumi daxili məhsulda, həm məhsul istehsalında payının artması anlamına gəlir. Bələnsiyə itibari ilə Yuxarı Qarabağ və Kəlbəcər Lasin İqtisadi rayonu bərpa və yenidən qurma prosesindən sonra, mərhələsindən sonra Azərbaycan iqtisadiyyatında aparıcı mövqeyə malik olacaqlar. Qarabağda kənd təsərrüfatının əsas hissəsini heyvandarlıq təşkil edəcək. Kəlbəcər, Laçın və Qubadlı rayonlarının geniş otlaq sahələrinə malik olması heyvandarlığın inkişafına geniş imkanlar açır. Qarabağda iri və xırdabuynuzlu heyvan sürüsünün ümumi ölkə göstəricisinə nisbəti 15-18% olacaq. Burada 45 min ton ət, 200 min tondan çox süd istehsalı proqnozlaşdırılır. Qarabağda 400 min başlıq iri buynuzlu və 1,5 milyon başlıq xırdabuynuzlu heyvan sürüsü formalaşdırılmalıdır. Üçün geniş imkanlar var. Arıcılıq bütün bölgə üçün spesifikdir, inkişaf edilməsi gözlənilir. Burada ənənəvi olaraq baramaçılıq təcrübəsi olub, bu bütün ərazi üçün bərpa olunacağı gözlənilir. Azad olunmuş ərazilərdə kənd təsərrüfatının bərpası hesabına ölkənin ət və süd məhsulları təminatı göstəricilərinə ciddi təsir göstərəcək. Qarabağda 155 min hektarlıq əkin dövriyyəsi ölkənin ümumi kənd təsərrüfatı dövriyyəsinə cəlb olunacaq. Regionda bitkiçilik sahəsində əsas yeri taxılçılıq və yem məhsulları tutacaq. Ağdərə, Cəbrayıl, Zəngilan, Ağdam və Füzuli rayonlarında meyvəçilik, tütünçülük və taxılçılıq üçün mümbüz şərait var. Təkcə Ağdam və Füzulidə ölkədə istehsal olunan tərəvəzin 5-6% həcmində tərəvəz istehsalı proqnozlaşdırılır. Xurma və nardan ibarət intensiv meyvə bağlarının genişlənəcəyi gözlənilir ki, bu da yeni trenddir. Yəni həm ərzaq təhlükəsizliyi, həm də ixrac göstəricilərinin yaxşılaşdırılması baxımından spesifik məhsullar qrupu mövcuddur. Zəngilan, Qubadlı, Laçın rayonlarında tütünçülük bərpa olunduqdan sonra bu rayonlar üzrə göstəricilər ölkə üzrə göstəricilər də xüsusi paya malik olacaq. İşğaldan azad olunan ərazilərin inkişaf etdirilməsi üçün ilk növbədə uzun illər istifadəsiz qalan torpaq sahələrinin yararlı hala gətirilməsinə ehtiyac var. Zümrüd İbrahimova, Rüfət Məmmədov, ATV Xəbər. Ən böyük arzusu Şuşanı düşməndən azad edilmiş görmək.